Hörmətli sədr, hörmətli başnazir, hörmətli parlament üzvləri, çox sağ olun böyük ehtimad üçün, amma təəssüflər olsun ki, mən bu ehtimadı bir dəfə qazanmışam böyük alqışlarla və burada da hamı da söz verdi ki, sənə əlimizdən gələn köməyə eləyəsik, sən get. Və həmin parlamentdə də bir nəfər kimi səs verməklə İstefam qabılı olur. Bir nəfərdə durub, nə ağ, nə qara. Yani, qararanı danışan oldu, ağı danışan olmadı. Və bir nəri də, xayiş edirəm, yerizdən danışmayın, hamımızı tanıyırız. Və bir nəri də, bu ağır məsuliyyətli gündə belə bir vəzifəyə gəlmək, özdə hərbi sənaye kompleksi, rəylaq. Məlumuz olsun ki, Martın 18-də də burada o təqdimat məsələləri olanda Müdafiə Nazirliyi adında şeyin adı vardı, özü yoxdur. Nə tankı vardı, nə topu vardı, nə silahı vardı, nə sürsatı vardı, nə arxa cəbəsi vardı, nə ön cəbəsi vardı. O uzun müddətdə nə inədin, elədin. Və bu dəfələrlə də bu divarlar da şahiddir ki, nələri tələb elədin. Artıq 6 aydan sonra avqustun 25-də zorla hərbi prokuratura yarandı. Hələ də mən verdiyim layihələr hərbi işlərin təşkili, bizim konsepsiyamız layihələri hələ də buralarda yatır. Və nizam-intizamın möhkəmlətməsi üçün dünya tarixində mən ikinci bir şey görməmişdim ki, hər gedən dövlətdə hərbi cinayətkarlara amnistiya verilib bıraxılıydı. Bunu da şahid olmuş. Və ona görə də düğünləri vəzifəyə getməyi, o keçmiş dövrdəki kimi şərəf, şans, şöhrət kimi qabul edilməyən xalqımızın, millətimizin qarşısında böyük məsuliyyət kimi qabul edilir. Və ona görə də bu məsuliyyəti mənə bu ağır vaxtda təhlif edənlərə minnətdarlığımı bildirib bir şey demək istəyirəm. Düğün mövcud kabinet strukturu heç bir işin getməsinə imkan vermir. Konstitusiyon səlahiyyətlər kabinetə verilməsin. Baş nazirin səlahiyyətləri, birinci mavinin səlahiyyətləri konkret konstitusiya ilə müəyyən olunmasın. Biz bu krizisdən çıxa biləsiz görürüz. Özü də ki, olsun indi bir günləri ələ referendumda gedir. Əldə 50 min silah var. Mən əleyhinə səsləyəcəm. Özü də ona görə yox ki, onun əleyhinədir. Bu 50 min silahı və 1 milyon qaçqını olan bir ölkədə nətər referendum keçirəcəksiniz? Və onun faciələrini görəcəksiniz misiniz? İndən görürsünüz mü? Həmişə biz ehtirasa uyub, ya bir adamı sağlıq deyib seçmişik və yaxud da ağı deyib çıxatmışıq. Mən o sağlıqları da işlemişəm, ağıları da işlemişəm. Və ona görə də düğünləri, həmin səlahiyyətlər bir gün işləyək, iki gün işləyək, düğünləri, Heydər Əliyevə bu, hamımız burada böyük hörmətlə danışırıq. Heydər Əliyev kimi Respublikanın nətə deyək, potensialını, Respublikanın böyük bir dünyada tanınan şəxsiyyətini biz xırda işlərə qoşuruq, qlobal problemlərimiz qalır. Və Heydər Əliyevlə bərabər düğünləri, özünüz bilirsiniz ki, mənim Sürət Hüseynova münasibətim nətər olub, varlığımla onu müdafiə eləmişəm, onu məhv eləmək istəyirdilər, əlimdən gələn eləmişəm, öz ləyaqətini bu adam göstərib. İndi bu, bir cavan evladın, bir yaşlı, nüfuzlu Respublikanın ağsaqqalının vəhdəsini təşkilləyib, bu səlahiyyətlərin bölünməsi üçün konkret işlər sürətlə görülməlidir. Böyük sürətlə görülməlidir. Yoxsa bu iki adam arasında ziddiyyət yaranacaq. İnanın, yaranacaq. Bunu hamı görürsün. Və düğünləri də həmişə sədirlər dövründə mavinlər olanlar təzə oyunlar aparırlar. Müxtəlif adamları, müxtəlif regionlardan çağırıb vəzifə məsələlərini həlləmək istəyirlər. Bazı gəlsə, onlar da atfamiliyə adamları da gətirə bilərəm. Və ona görə də layihə pis yaxşı işlənilir. Var, bir saada, iki saada gələ bilər. O layihə Quran ayəsi döyür. Gətir, bura qoymaq lazım. Bunu müzakirə, dövlət hüquq komissiyası var, başqa komissiyası. Bunu bir gün müzakirə edəyim, kabinet səlahiyyətində olsun, yex səviyyəsində olmasın. Və Heydər Əliyev də dünya siyasəti var, xarici siyasətimiz var bizim, qlobal diplomatik problemlərimiz var, bundan əlavə. Yəni, insanlar arasında vəhdət və inam yaransın ki, bilsin ki, kabinetə qoyduğu
millətinin oğludur. Biz bilək ki, başda oturan millətimizin ağsaqqalıdır. Və ondan sonra bütün qüvvələr birləşib iş görsün. Və qısa müddətdə də bu vəziyyətdən çıxa bilək. Burada başqa potensial imkanlar olan adamlar da var. Ləyaqətli oğullarımız da var. Yəni, səmimiyyət, sədaqət, inam yaranmadan mən o vəzifəyə getməyəcəm. O səlahiyyət olmadan. Mən bir dəfə başımı o kötüyə qoydum. Özdə nə mənim dədəm, nə babam, nə nəslimizdən heç vəzifədə olan olmayıb. Və heç vaxta kabinet aşıq olmamışam. Mən onu qəlbimin ağrısı ilə getdim. Və nə lazımdırsa elədim. Və bundan sonra da eləməyə hazıram. Amma səlahiyyət olmasa, konstitusiyon məsələlər həll olunmasa, mən sizin hamızın mənə göstərdiyi bu ehtimal üçün hamıza başa erəm. Amma mən xahiş edəm, bu məsələ səsə qoyulmasın. Kabinet səlahiyyəti və günləri, prezident sabahlarını referendum seçir. Bütün prezident seçkiləri məsələsi qoyulacaq. Talihimiz nətər olacaq? Və ona görə də qoy müvəqqəti mi, 6 aylıq mı, 1 illik mi, millət bilsin ki, seçki olmayacaq. Prezidentin bu səlahiyyətləri Ali Sovetin sədri Heydər Əliyevə keçib, bu səlahiyyətləri baş naziri kabinetə keçib. Millət bir dəfəli siyasi partiyalarda, hakimiyyətə, o olmayan torpağımız, olmayan dövlətimiz uğrunda hakimiyyətdən sonra ölənlərdir dədə düşün ki, yoxdur seçki. Bu vəziyyətdən çıxaq, ondan sonra bizə parlament üsulu lazımdır, parlament üsulu, prezident üsulu lazımdır, prezident üsulunu. Nə lazımdır, şahlıq lazımdır, onu məyən eləyək. Vallahi yoxsa bu acizi gedirdək. Bu nüfuzlu, bu müdrik dediyimiz adamı da əsərlərini gərginləşdirəcək, sağlamlığını itirəcək, xalq son ümidini də olandan sonra başlayacaq dövlət vətəndaş müharibəsi və talihimiz ağırlaşacaq. Mənim belə açıq danışığım üçün hamızdan üzr istəyirəm. Mən bunu belə qəbul edirəm, belə düşünürəm və hesab edirəm ki, yəqin bu günləri, bu andan sonra heç olmasa millət vəkilləri sağlıq deməkdən keçib bir sünnət üçün edat edir. Ki bizim sabahları, rəhimi bu günləri qoyuruq və yaxud da sürət sönüqü gətirmişik. Buna hamımız kömək eləməliyik. Heç olmasa Heydər Əliyevin təcrübəsi sürət sönüqü təkmilləşdirsin, mükəmməlləşdirsin, 500-dən sonra bilək bir sürət sönüqümüz var, onun arxasında bir yetişir. Biz təzə yetişənlərin hamısını məhvləmək yolu ilə gedirik. Və Elçi bəyin də dövründə mən bura qışqıranda ki, kadrları bu günə salmaq olmaz yadınızdadırsa, 2 iyunda mən sizə çıxışımı da payladım burada. Kadr genosidi belə getdi. Düyünlər Sultanda yatan Qabil də yaxşı oğlanıdır. Düyünlər Sülhəddin də yaxşı oğlanıdır. Pənah da bir şey işləyə bilərdi. Hamısı məhv oldu. Kiçik səviyyəsində olan bir adamları gətirib direk səviyyəsinə qoydular. Və düyünləri mənə axırıncı 5-ci dəfədir həyatıma qəsd oldu. Mənə qəsd edən adamlar bilsinlər, mən ölümdən qorxmuram. Mən həqiqəti axıra kimi deyəcəm. Çünki mənim dünyada varlığımdan, həyatımdan çox sevdiyim bu torpağım var. Və bu torpaqda, bu xalqda da bir günə çıxasmaqdan ötürü, bir kimi bir gün səhərə kimi oturaq fikirləşək da, iddiasız fikirləşək, qovum qardaşsız, dostsuz fikirləşək. Bu xalqın bütün regionlarını gözümüzün qabağına qoyaşıb, bunun Lənkəranı da var, bunun Şəkisi də var, bunun Bakısı da var, bunun Ermənistandan gələni də var. Amma gələn öz qovum qardaşını axtar, gələn öz dostunu, layiqdir, layiqdir, bacarar, bacarmaz bunu qoy. Və düğünləri də heç olmasa xalqın ümidi, burada ola bilər kimsə inanmasın. Heydər Əliyevin gücünə də inanmasın, surətin cəsarətinə də inanmasın. Amma xalqın heç olmasa 70-80% buna inanır. Heç olmasa bu son inamı məhv eləməyir. Mən bunu sizdən xahiş edirəm. Və ondan sonra lazım bilərsiniz məni, lazım bilməsiniz kimisə qoyun. İş düz gedəndə mənə göstərsəniz dur qapıda, propq yoxla, mən onu yoxlamasam, mənlə vicdansız adam yoxdur. Mən özüm üçün heç bir vəzifə seçməmişəm, heç bir kürsü arzulamamışam. Bu mübarizə apardığım müddətdə də, əqidəm də, tutduğum yol da bu olur. Məndən bir qəlbim ağrıyır və özümə qabul edə bilmirəm ki, artıq torpağımızın şürə qədər getməsindən söhbət gedir. Amma biz bunu çox qısa müddətdə qarşısını da ala bilərik və qarşılıqlı cavab da verə bilərik. Və ona görə də hörmətli sədir, hörmətli baş nazir mənə göstərdiyi rehtimadı mən qabul edirəm. Amma bu şəxslər olmasa mən vəzifəyə getməyəcəm və heç bir vəzifədə də işləməyəcəm. Bir gün, iki gün oturaq struktur məsələləri konstitusiyon şəkildə həll olsun, hüquq səlahiyyət məsələsi həll olsun. Ondan sonra hər kəs bilsin məsuliyyəti nədir, hüququ nədir, vəzifəti nədir. Ondan sonra da iş başlasın. Çox sağ olun, minnətdar.
Hüseyin Bey. Hüseyin Bey. Biz Baş Nazir Surət Hüseynovla bu məsələni bir neçədə müzakirə edəmişik. Baş Nazir Surət Hüseynov sizinlə danışıb, mən də danışmışam. Bugün də siz gəlmişdiniz, mən sizinlə danışdım. Baş Nazirin mavini və hərbi müdafiə sənayesi üzrə Baş Nazirin mavini vəzifəsi də təklif olunur. Heç bir vəzifə gedən adam şərt qoymamalıdır. Və heç bir şərt ilə heç kəs vəzifəyə gedə bilməz. Mən də bura gələndə bəs heç bir şərt qoymamışam. Və nə qədər ki, mən burada oturmuşam, ola bilər bu günlər buradan çıxım gedeyim, heç kəsin bir şərtini qəbul etməyəcək. Əgər doğrudan da bu məsələlər varsa, var. Bunlar həll olunacaq. Yoxsa məsələn belə qoyulmaz ki, bu şərtləri mən yerinə yetirməsəm, olmasa mən bu vəzifəyə getməyəm. Sizə vəzifə təklif olunur. Və hesab edirəm ki, çox böyük ehtimad göstərilir. Həm Nazirlər Kabineti tərəfindən, həm Ali Sovet tərəfindən mən, əgər Ali Sovetin sədri kimi bunu təklif edirəm, həm Prezidentin vəzifəsini ifa edən adam bir şəxs kimi tərəfindən bunu təklif edirəm. İşləmək lazımdır. Mən bu günlərdə sizə dedim. Hərə bir işin bir tərəfindən tutmalıdır. Bu sahə bizim üçün mühüm bir sahədir. Sizin təcrübəniz var. İşləmək lazımdır. İşləyəndə hansı problemlər meydana çıxacaq, əgər o problemlər doğrudan da lazım problemlərsə onlar həll olunacaq. Ancaq siz işə başlamamış, vəzifəyə başlamamış, başlayırsınız ki, bunu eləməsəniz, bunu eləməsəniz, bunu eləməsəniz, mən getmirəm, bu yaramaz adam. Mən hesab edirəm, heç kəs belə iddiada ola bilməz. Heç kəs belə iddiada ola bilməz. Mən anlamıram sizi, mən bu günləri sizdən ətraflı söhbət elədim. Bilirsən, məclis qabağında bu söhbəti aparmağa ehtiyac yoxdur. Mikrofon verin. Mən hesab edirəm ki, heç bir danışımızda əsr olan söhbət eləməmişəm və göstərdiyiniz ehtimal üçün çox sağ olun, mən o vəzifəni bacarmaram. Yaxşı, belə olan halda Surət Hüseynovla biz bu məsələni bir də müzakirə edək. Onda bu məsələni mən gündəlikdən çıxardım. Bellərindən biri Rəhim Qazi. Mən Rəhim Qaziyevi əvvəllər uzaqdan tanıyırdım. Bura gələndən sonra mən onu yaxından tanıdım. Mən sözümün əvvəlində də deyirəm, axırında deyəcəm. Azərbaycanı dağıtmaq istəyən adamlardan ən təhlükəlisi adam Rəhim Qaziyev. Sübutlarım var. Sübutlarım ondan ibarətdir ki, Rəhim Qaziyev dəfələrlə Lənkərana gedib, dəfələrlə Ələkrəmlə görüşüb, dəfələrlə onunla bir yerdə saatlarla oturub. Soruşuram, nəyə görə? Nə marağım var? Burada sual verdik, Əbiyev cavab verə bilmədi. Məhz Rəhim Qaziyevin vaxtında o hissələr keçibdi Ələkrəmin əlinə. Və Rəhim Qaziyev ona həmməşə himayədarlıq edib. Onun bütün qanunsuz hərəkətlərinə nəinki yol veribdi. Onların hamısına kömək edib. Mən burada işlədiyim dövrdə dəfələrlə Rəhim Qaziyev Lənkərana getdi. Hər dəfə də deyib ki, getdim, danışdım, düzələcək, filan olacaq, filan olacaq, beş məkan olacaq. Bir dəfə də son dəfə o mənə telefon etdi, yaxud da ki, kabinetdə görüşdü ki, bəs mən istəyirəm gedəm Lənkərana, dedim, sənin Lənkərana getməyin lazım deyil. Bu işlərlə Baş Nazir Surət Hüseynov məşğul olur, sən ona mane olma ginən, sənin ora gəlməyindən heç bir mənfəət yoxdur, sən ora getməyindən. Mən bunu Rəhim Qaziyevə dedim. Sonra Surət Hüseynov getdi ora. Bütün xalq gördü bunu. Surət Hüseynov qaydandan sonra Ələkrəm bu cürə fırıldaqlarla məşğul oldu və ona görə də biz belə məsləhətə gəldik ki, yenə də bir adam göndərir ki, bəlkə bu məsələni tezliyinə həll edir. Sonra mən eşidəm ki, həmin Aypara ora gedən kimi Rəhim Qaziyev də onunla olubdur. Sonra soruşdum, dedilər ki, Rəhim Qaziyevi Surət Hüseynov göndərməyib. Rəhim Qaziyev bilib ki, Aypara ora gedir, dalınca gedibdir. Gecə səhərə qədər Ələkrəmlə Rəhim Qaziyev bərabər, Aypara ilə bərabər söhbət ediblər. Soruşum, niyə? Sənin nə marağın var burada? Kim səni ora göndərib? Surət Hüseynov göndərməyib.
Mən göndərməmişəm. Vəziyyət belə gərgin. Nə marağım var orada? Və əgər sən buradan bir müsbət rol oynamaq istəyirdinsə, onda sən gedib gələndən sonra niyə Ələşirəm gəldi bu cürə tələblər verdi? Ancaq onun tələblərinin bəzilərini Rəhim Qaziyev burada bu salonda dedi ki, səlahiyyətlər vermək lazımdır Nazirlər Kabinetinə və səlahiyyətlər verilməsə mən biz onu vəzifəyə təklif eləmişdik baş nazirin muavini. Durdu burada özünü ləcrə apardı, sizin yadınızdadır. Ona görə mən sual edirəm Rəhim Qaziyevdən də və siz də xahiş edirəm sual edin, aydınlaşdırın. Nə marağı var Rəhim Qaziyevin bu işdə? Nədən ötürü Aypar ora gedəndə Aypara baş nazirin xüsusi nümayəndəsidir. Gedib ora onun tapşırığı ilə. Nə üçün bu qoşulub ona? Hətta mənə deyirlər ki, qoşulmuyub. Bu gedəndən sonra bunu eşidib dalınca gedibdir. Ələkirəm gəlibdir Bakıya, baş nazirin yanına gedib özünü bağışlayın, üzr istəyirəm. İfadəmə görə soxubdur kabinetə, ondan oturubdur. Nə üçün? Nə dəxli var sənə? Ona görə də mən Rəhim Qaziyevi, bəli, ayın 12-sində bizim Ələkirəmlə Surət Hüseynovda mənim görüşmək buraxmadım. Və onun orada haqqı yoxdur gəlib iştirak eləməyə. Onun haqqı ondan ibarətdir ki, bütün bu çirkin işlərinə cavab versin. Və o cavab verməlidir. Və verəcəkdir. Bir bundan qutarmır Rəhim Qaziyevin işləri. Ələkirəmlə bütün bu şeylər hamısı bərabər gedir. Rəhim Qaziyev vəzifə iddiasındadır. Prezident olmaq istəyirdi. İndi gör ki, alınmır. Gəlib Mütəllibov burada ikinci dəfə hakimiyyətə gələndən sonra 15-i mayda yıxanda Rəhim Qaziyev öz silahlı dəstəsi ilə, mən bunu televizorda görmüşəm, başında da bir dənə buxara papaq gəlib burada meydanda çıxış eləmirdi. Nə qədər ikiyüzlülük olar? Nə qədər bu xalqa xəyanət eləmək olar? Həmən Rəhim Qaziyev deyilmi? Bu mənim gözümün qabağındadır. Amma əgər götürüb o televiziya lentalarını, başqa şeyləri çıxardıb görsəniz, siz dəhşətə gələrsiniz. Bəli, görür ki, prezident ola bilmir. Baş nazir olmaq istəyirdi. Və bu iddia ilə yaşayırdı. Şübhəsiz ki, bir halda ki, bu səlahiyyət mənə verilmişdi, mən belə adamı baş nazir təqdim eləyə bilməzdim. Ondan sonra bir təklif vermişdi ki, burada bir dövlət naziri yaratmaq lazımdır, üç güc nazirini ona təbii etmək lazımdır. Biz bu məsələni müzakirə etdik. Mən hər məsələni müzakirə edirəm. Bir halda ki, bu güc nazirliklərini biz prezidentdən səfahi, eyni zamanda baş nazirə tabi etdik. Çünki baş nazir bunları operativ rəhbərliyə edib, bizim xüsusən Azərbaycanın müdafə məsələlərini yaxşı təşkil eləyə bilsin. Məhz buna görə bunu etdik biz. İndi bir ikinci bir zvenonun, ikinci bir halqanın yaranmasına ehtiyac varmı? Bir dənə Rəhim Qaziyevdən ötürü bunu eləməliyik. Rəhim Qaziyev bu iddia ilə yaşayırdı. Sonra yenə də Rəhim Qaziyevi müəyyən qədər onun bu iddialarını, bütün bu vəzifə davasını filanını qutarmaq üçün Surət Hüseynov biz danışdıq ki, bəli, bunu gətirin, qoyaq baş nazirin mavini hərbi sənaye üzrə işləsin. Nə başımıza nə iş gətirdi, siz onu gördünüz. Sonra müdafiə naziri olmaq meylinə düşdü. Və bilirəm ki, dəfələrlə Surət Hüseynov müraciət eləyibdi ki, onu müdafiə naziri qoysunlar. Və belə alınmayanda o Surət Hüseynova gətirib Rusya demişəm, patslavit eləyibdi o Vahid Musayevi. Mən Vahid Musayevi tanımıram. Ancaq nə əsasım var buna deməyə? Ona görə ki, biz hələ burada işləyəndə Surət Hüseynov Gəncədə idi. Biz ondan danışıqlar aparırdıq. O vaxt bizim burada söhbətlərimiz gedirdi bir neçə çevrədə. Bu Nazirlər Kabinetinin sədr mavinləri, yəni baş nazirin mavinləri. Rəhim Qaziyev burada iştirak edirdi. Etibar Məmmədov burada iştirak edirdi. Bir gün yığışmışdıq, gəlib məcbur eləyir ki, Vahid Musayevi qoymaq lazımdır müdafiə naziri. Mən dedim, bilirsiniz nə var? Razılaşmamış müdafiə naziri məsələsini ümumiyyətcə həll edə bilmənəm. Vahid Musayev ya başqası, ya öbürsü, bu birisi. Ona görə mən bunun bu tələbini rədd etdim. Bu mənə qayıtdı ki, mən Surət Hüseynovla danışdım. Deyim, haradan danışdım?
Dedi sizin bu qəbul otağından, yəni bizim mənim kabinetimə girən o priyomlu deyirlər, oradan danışdım. Dedim mən bilmirəm, danışmısan, danışmamısan. Bu telefonla həll olunması məsələ deyil, Azərbaycan Müdafiə Naziri. Bu ciddi bir məsələdir. Elə də bir şey, yanan bir şey deyil. Sürət Hüseynov gələcəkdi Bakıya, biz onunla görüşəcəyik, müzakirə edəcəyik və Müdafiə Naziri də təyin edəcəyik. Və səhət çatdıra bilərəm ki, Sürət Hüseynov işə başlayandan sonra biz müzakirə etdik. Sürət Hüseynov özü dedi ki, indi bu dəqiqə Müdafiə Naziri təyin etməyə layiqli bir kandidatura tapa bilmir. Mən ona həvalə etdim bunu. Bir balaca gözləyək, bəzi namizədlərə baxaq, ondan sonra fikrimizi deyərik. Ancaq bu tələbi və o tələsikdə Rəhim Qaziyə mənim qarşıma qoydu, bu Rəsul Quliyev də oradaydı, Ehtibar Məmmədov da oradaydı, başqaları da oradaydı, təsdiq eləyəlim. Mən bunu qoymadım. Çünki onun fikri oydu, bəli, Fahid Musayev olsun müdafiə naziri, bu olsun, hər baş nazir gördü ki, alınmır, demək, devlət naziri, hamısı yenə keçsin bunların əlində. Mən bunu qoymadım. İndi niyə mən bu nəticə gəlirəm? Bu təklifi Rəhim Qaziyev veribdi, bir neçə adamın yanında, mən bunu imtina etmişəm. Bu təklifi Ələkirəm Hümmətov veribdi mənə bir dəfə şəxsi danışıqda, bir dəfə də ayın 12-sində surətindən, avqust ayının 12-sində surətindən danışığımızda veribdi. Ki, burada ancaq Vahid Musayev olmalıdır müdafiə naziri. Öz şəxsi mənafiələrinə görə. Ancaq bir bundan deyil. Rəhim Qaziyev ilə Ələkirəmin çirkin işləri bir bundan ibarət deyil. Bir də ondan ibarətdir ki, Rəhim Qaziyev burada provokasiyalarını məşğul olur. Rəhim Qaziyev burada adamları vaxt aşırı qorxudur. Mütəllibovu tezliklə gətirin Azərbaycana. Mütəllibov Azərbaycana gəlməsə, Rusiya Erməniyə bundan sonra ermənilərə daha da kömək eləyəcək və ermənilər gəlib bütün hər yeri alacaqlar. Çünki Mütəllibov Moskvada dövlət dairələrində əlaqədardır. Onların, onun bura gəlməsi lazımdır, filandır, beş məkandır. Dəfələrlə bunu deyibdir. Ağdama hücumlar olanda, Ağdamda vəziyyətimiz ağır olanda telefon edib, mənə də bir neçə başqa adamlardır. Tezliklə Mütəllibov gətirmək lazımdır bura. Çünki Mütəllibov bura gəlməsə, biz ermənilərin qabağında dura bilməyəcəyik. Çünki Rusiya Mütəllibovu müdafiə edir. Haradan bayaq bunları götürür? Yalan danışır. Cəmaatı alladır. Provokasiyadır başdan ayağa. O düzdür, o Mütəllibovu bura gətirmək istəyir öz üçün. Amma Rusiyanın buna heç bir şey yoxdur. Mən bunların hamısını sizə deyəcəm. Rusiyanın bura dəxli yoxdur. Bu Mütəllibovla Rəhim Qaziyevin, Ələkirəm Hümbətovun arasında olan sazişlərdir. Bunlar hamısı məlumdur. Məlumdur ki, Mütəllibovun adamları Lənkərana Ələkirəmin yanına gedirlər, gəlirlər, burada bəzi adamlarla görüşürlər, gedirlər Moskvada görüşürlər. Məlumdur. Məlumdur ki, Ələkirəm Hümbətov Lənkərandan Mütəllibovla danışır, Rəhim Qaziyev də dalbadal onun yanına gedir. Bunlar da məlumdur. Hamısı məlumdur. Bir balaca oradan yəni Mütəllibovu tez gətirmək lazımdır, yoxsa ruslar ermənilərə kömək edirlər, gəlib bizim torpağımızı da alacaqlar. Hə kişi, bu Mütəllibov saxlayandı bu torpağı, elə prezident burada saxlayandı da. Saxlayandı bu torpağı da. Ələkirəm Hümmətov da bu məsələni mənim qarşıma qoyur və Rusiya faktorunu istifadə edirlər. Ələkirəm Hümmətov, Sürət Hüseynovun yanında mənə nə dedi üzümə? Siz niyə burada oturmuşsunuz? Rusiya sizi qəbul etmir. Bir halda ki, Rusiya sizi qəbul etmir, siz Azərbaycanın rəhbəri ola bilməzsiniz, siz çıxıb buradan getməlisiniz. Mən dedim ki, sən nə bilirsən ki, Rusiya məni qəbul etmir? Mən bilirəm ki, Rusiya məni sizi qəbul etmir. Dedim, birinci axı, Rusiya tutaq ki, qəbul edir ya qəbul etmir. Rusiyanın bizim daxili işlərə qarışma haqqı yoxdur. İkinci də, sən hardan bilirsən, sənin Rusiyanın rəhbərlərinin əlaqədarsan, filansan, beşməkansan, Rusiya sizi qəbul etmir. Bəs kimi Rusiya qəbul edir? Sürət Hüseynov qəbul edir. Dedim, onda yaxşı, Sürət Hüseynov. Bəs indiyə qədər niyə Rusiya ilə əlaqəyə girib bizim bu işləri həll eləmir? Siz ona deyir, səlahiyyət verməmişsiniz. Səlahiyyət verin, qoyun həll eləsin. Mən dedim ki, bütün səlahiyyətlər var. Bu günləri mən Sürət Hüseynovu Moskvaya göndərə bilərəm, Rusiya ilə danışsın. İş nə dərəcəyə çatıb? Bu hamısı Rəhim Qaziyevin işləridir. Bələkirəmin işləri deyil. Oradan, buradan, buradan cəmaatı qorxuzur. Məni qorxutmaq istəyir ki, Mütəllibov bura gəlməsə, ermənilər gəlib
bütün Bakıya çıxacaq. Oradan cəmaatda bu cürə qorxu yaradı. Oradan ələkirəmə belə təsirlər edir. Görün bir nəfər adam nə qədər çirkin işlər görür. Mən sizə məlumat verə bilərəm ki, Rusiyanın Xarici İşlər Naziri Andrey Vladimir Kozirov mənə telefon eləmişdi. Dedi ki, Rusiyanın prezidenti Boris Yeltsinin göstərişi ilə mən sizinlə danışıram. Bir neçə məsələləri müzakirə etdik. O cümlədən onlar xahiş edirlər, Boris Yeltsin əvvəldə xahiş edibdi və bu məsələni də mən vermişəm komissiyalar baxsın, bu 5 nəfər burada məhkum olmuş Rus vətəndaşlarının onlara verilməsi məsələsi. Başqa məsələləri müzakirə etdik. Sonra mən ondan, mənə dedim, bilirsiniz nə var Andrey Vladimir? Burada bir belə məsələ var, mən aydınlaşdırmaq istəyirəm. Burada bəzi adamlar şayə yayırlar ki, Rusiya hükuməti güya Azərbaycanda prezidentliyə, Azərbaycan rəhbərliyinə mütəllibə gətirmək istəyirlər və burada stabilliyi bu adamlar pozurlar. Ona görə mən sizə bunu rəsmi deyirəm və rəsmi də sizdən cavab almaq istəyirəm, bir halda ki, siz prezidentin adı ilə məndən danışırsınız. O mənə dedi ki, Heydər Əliyev, siz deyir, çox təcrübəli bir siyasətçisiniz, təcrübəli bir adamsınız. Siz belə şeylərə inanırsınız mı? Mən dedim, mən bunlara inanmıram. Ancaq bizim bəzi adamlar bu şeylərlə spekulyasiya aparırlar, provokasiya aparırlar, Rusiyanın adını ləkəliyirlər. Ona görə mən sizdən rəsmi cavab almaq istəyirəm. Dedi ki, biz daxil işlərinə qarışmırıq, mən Rusiyanın prezidenti adından deyirəm və bu sözləri mənə Rusiyanın parlamentin başçısı da deyibdi. Biz Azərbaycanın daxil işlərinə qarışmırıq, burada heç bir belə plan Azərbaycan haqqında yoxdur. Bunlar hamısı uydurmadır və yəqin ki, sizin vəziyyətinizi dağıtmaq üçün, orada içəridə pozmaq üçün edirlər. Mən sizə məlumat verə bilərəm, heç zədə gizlətmirəm. Rusiyanın rəhbərliyinə mənim kontaktlarım davam edir və hesab edirəm ki, bu kontaktlar lazımdır və ona görə yox ki, mən qorxuram ki, kimi gətirəcəklər, kimi gətirməyəcəklər. Azərbaycan xalqının bugünkü vəziyyətində Rusiya dövləti ilə münasibətlər yaxşılaşmalıdır və Rusiyanın rəhbərləri ilə kontaktlar davam etməlidir. Bu mənim fikrimdir və bu fikirdə mən həyata keçirəcəm. Mən Rusiyanın səfiri ilə söhbət eləmişəm. Demişəm ki, bu nədir, bu nə məsələ? Səfir də mənə deyir ki, Heydər Əliyev, siz nə başa düşürsünüz, Rəhim Qaziyev kimdir? Nə bilim, filan kimdir, Beşməkan kimdir? Rusiyanın səfiri ilə mən deyirəm ki, burada Zerkalı qazetində Baba Nəzərli bir dənə intervyu veribdi. Nə cürə Rəhəm Qaziyevlə Baba Nəzərli silah alırmışlar. Qaraçovdan, nə bilim, Kolesnikovdan filandan, Beşməkandan. Bu sizi nətər Rusiyanı çox yaxşı şəkildə mi göstərir? O, oxumusunuz o Zerkalı qazetində o silahlar nə cürə alırdı? Bəli, silah al verib bunlar eləyiblər. Bunu artıq özləri açıq deyiblər. Otur yerində, heç narahat olma. Halk her şeyi bilmelidir. Eyleşin, eyleşin. Eyleşin. Ben nitkimi devam etmeliyim. Ben sözlerimi demeliyim. Halk her şeyi bilmelidir. Burada sesçi salmak lazım değil. Bəli, Rusiyanın adını ləkələmək lazım değil. Rusiya devleti ve onun başçıları çok düzgün münasibətlərdir Azərbaycana qarşı və belə şeylərdən öz məqsədlərindən ötürü istifadə etmək lazım deyil. Mən bunu bu günləri burada deməliyəm, çünki bu söhbət cəmaatın arasında gedir. İkinci, burada Rəhim Qaziyev və başqa onun kimi adamlar mütəllib bura gətirmək istəyirlər. Bilirsiniz nə var? Xalq hər şeyi bağışlaya bilər, ancaq cinayəti xalqı bağışlaya bilməz. Mütəllib onun ailəsi bir müddət bundan qabaq gəlibdir, bura yaşayır, yaşasın. Allah onlara imkan versin, yaşasın. Mütəllib o da bir vətəndaş kimi harbidə yaşaya bilər. Ancaq o silahlı qüvvələr ki, Mütəllib onun ətrafında yığışıblar və Rəhim Qaziyevin ələkirəmdən birlikdə, bərabər bu işləri görmək istəyirlər, onlar bilsinlər, xalq bunu qəbul etməz. Mən şəxsən, məni soyanı da bağışlayaram, məni döyəni də bağışlayaram. Mənə pisliyə eləni də bağışlayıram, amma xalqa xəyanət edən adam bağışlaya bilmənim. Ona görə də bu söhbətləri də qutarmaq lazımdır. Qutarmaq lazımdır və insanları çaşbaş salmaq lazım deyil.
Mütəllibov istifa verib çıxıb gedib, bir dəfə çalışıb gəlsin, o gündə dayanabilim çıxıb gedib. Qutarıbdır, keçib Tarıqa. Ondan sonra prezident seçilibdir, indi o prezidentin müqəddəratı həll olunur. Nə cürə bu danışıqlar aparılır burada? Kimdir bu danışıqların müəllifi? Nə üçün bunları eləyirsiniz bu xalqın bu ağır vəziyyətində? Nədən ötürü bunları eləyirsiniz? Həmən o Ərəkrəm də, o başqaları da, bəli, Ali Səviyyəti çağıraq, nə bilim, filan eləyək. Bir Adil Hacıyev var, xalq deputatıdır. Mütəllibovun vaxtında nə işlər görüb, siz yaxşı bilirsiniz. Burada cürbəri işlər aparır. Bir dəfə də gəlmişdi, bura söz istəyirdi, mən hələ istədim, ona söz də verəm. Ancaq sonra eşidəm ki, bəli, orada adam yığır, burada adam yığır, bugün Mütəllibov gəldi, sabah Mütəllibov gəldi. Bugün cəmaatı qorxuzurlar ki, Mütəllibov nə bilim, bugünləri gəlir, nə bilim, oradan, nə bilim, qoşundan, buradan gəlir. Bəsdir bu cəmaatı bu vəziyyətə qoymalı. Mən bir faktla deyə bilərəm, mən heç bir şey yalan danışmıram. Müzamil Abdullayev, bizim kənd təsərrüfat naziri, bu günlərdə mənlə danışanda dedi ki, hələ Surət Hüseynov Gəncədə oturanda, Rəhim Qaziyev gəlmişdi onun yanına, deyirdi ki, Mütəllibov artıq Rusiyanın diviziyasına gəlib oturubdu Dağıstanda, bu dəqiqə girəcəkdir Azərbaycana. Bunu Müzamil Abdullayev mənə deyibdi, başqa adam deməyibdi. Bəli, Müzamil Abdullayev bu danışıqda iştirak edibdi. Nəçə artıracaq, o mənə deyib, mən də deyirəm də. Əgər deməyibsə, gəlsin desin, deməmiş. Ona görə də, bax, bunların hamısını mən açıram və deyirəm. Azərbaycan ağır vəziyyətdədir. Torpaqlarımız gedib. Dünən bütün günü biz Füzuli ilə məşğul olmuşuq. Və əlaqəyə girmişik Ermənistanın rəhbərliyi ilə ki, atəş dayandırılsın. İndi biz buna cəhd edirik. Oradan qoşunlar çıxıb qaçıb. Mən bu məsələləri aşmaq istəmirəm. Ancaq bunların hamısı bizim içimizdə olan qanunsuzluq və belə adamların, ayrı-ayrı adamların belə hərəkətləri. Mənim bu sözlərə deməyə haqqım var. Çünki Rəhim Qaziyevin əgər bu dediyim şeylərdə marağı yoxdursa, nə üçün bu işlərlə məşğuludur? Məsələn, Rəhim Qaziyev biz getmişik Qarabağa, Surət Hüseynovla. Gəlib çıxıb bura. Səni kimdir bura dəvət eləyən? Biz getmişik Gəncəyə, gəlib çıxıb bura. Nə istəyirsən, işte sən vəzifədən getdin, bəsdir də. Nə istəyirsən? Düşübdə o Ayparanın sadağın yanına, oradan bir ora gedirik, ora gəlir, oradan gedirik, ora gəlir, oradan gedirik, ora gəlir. Bunlar da düz demir, hə? Bunlar ki, cəmaatın gözünün qabağında olan şeydir. Mən soruşuram səninlə, sən kim ora çağırmışdın? Sən ora nəyə gəlmişdin? Bir ora gəlir. Sizin adınızı tutmak, öyle
təhlükəli olanda biz 4 nəfər xeyxanla gəldik Naxçıvanı, 355 dəqiqə sizin söhbətləriniz. Və orada da siz yəqin xatırda var ki, sekret və yaxud da vəzifə bölüşü danışı olmamış, ancaq ortağın millətin talihində söhbətləriniz. Şiralda Ayazın Əlifovun Respublikaya sözləyək edilməsi, ona da dair hər hansı fark varsa, yenə də başınızı verməyə hazırlar. Mən həmişə qulaşıq demişəm, siz de görəndirdim ki, Ayaz Mütəlif olsa və başqaları da dəvət olmuşum, bəladın bir yerdə çıxar. Bu budur, mən heç bir məsuliyyətdə onu qaçırmıram. Bir gün hansı qərarı çıxartmalar, sırada mən ona gedəcəm, həbs güllələnmək. Mən bu torpaqdan heç yer gedən görəm və həyatından artıq sevdiyim torpağında parçalanmasını heç görə nə qınrı qoruğu ağzıma da cavab etdilər, onun sözü yoxunluğunu barda parçalışdı. Və sizin də bura gəlişinizdə mənim məqsədim o olur ki, aşaqsal kimi gəlir, kimsə hardan da söz çəkdirirsə, ixtiyarlar məni çağırıb, nə dəyək ki, dövdə çağırıb, üçdə də, dövdə də, beşdə də gecək. Həm ki, gəlmişəm, əlindən gələn dələmişəm. Mənə burada iqramlar olur ki, niyə mən təşərinə gedirəm. Birinci də yadırdamsa, hələ İvnayı, sizlə məsələtləşdik, mən məşərinə getdim və gəldim, sizlədim ki, orada vəzət gəldimdir. Yaxşı ola ki, o cəmaat üçün özür diləsiniz. Sizin gelişinizin orada çox bir əhəmiyyət olacaq. Ondan sonra iki dəfə getmişəm və hər birində də Ancaqəli bölgəsində vəziyyətin ağırlığı mən nişanlar çox təvəkkələmişəm uğra vatəqəndan göndərilməsin. Əgər başqa bir söz varsa, fark varsa, mən buradayım, həmin adamları sırf deyəmirəm. Ona görə də bu sözləri, günləri üzr istəyirəm, əlmə belli, ona da yer bir söz ilə hələ çoxdan ürəyində gələn aşama və cəsarəti satısı mədiyi sözləri burada yer deyilir. Bu, məni heç də qorxudur. Hər hastan, zamanlar baxmaq. Keçən günlərdən mənə burada bəzi suallar oldu. Mən onlardan başlamaq istəyirəm. Birinci 704-cü hərbi hissənin yaranmasa. 704-cü hərbi hissə o dövrdə yaranırdı ki, düyüm bura çıxanlar hamısı qanır edilmiş müdafiə nazirliyindən. Axı müdafiə nazirliyinə nə verilmişdir və nə hərəkət verməliyik? Ən ağır nəfəsdə, ən ağır dövrdə. Həmin dövrdə heç nəyimiz yoxdur. Heç nəyimiz, nə binamız var, nə rabitəmiz var, nə nəqliyyatımız vardır, nə silahımız, nə suçatımız. Və yaxşı yadırdan, orada da həmin dövrdə 4-cü ordu burada idi və hər gün də təxribatlar hazırlandı. Paramızın qaçdırılması üçün cəmatın qarşı-qarşıya qoyulması ordu ilə bir reyistələr. Və gəldiyiniz də günlərlə artması və məndən əvvəl yaranmış özünün müdafiə dəstələrinin bir yerə yığılması bu sahədə proses döyülür və bu sahədə prosesin də öhdəsindən gəlmək qısa bir müddətdə heç bir fayda olmadan, heç bir yaxşı struktur, intibatı struktur möhkəm işləmədən dağılış edən bir şey görür. Ona görə də orada o dövrdə, nəyin ki o dövrdə orada, tüm müxtəlif yerlərdə bu məsələlər qəribə qoyardım ki, Lənkəranda çıxan qəzet var, orada Əmşan Gümbətovunda təcrübə aldıdır, orada da yazılıb ki, hələ keçən oktyabr, Müdafiə Naziri gördü ki, Əmşan Gümbətov o regionda nüfuzu qalxır, onu Müdafiə Naziri edəcək. Əvvəla, Əlşəm Mümbətovu hamıqda mənfi tərəfdə xarakter edilir. Əlşəm Mümbətovu mənfi adamdır, hansı cəryanın səhsində düşübdir.
bu araştırılmalıdır. Həmin 60. diviziyanın da orada salamat kalmasında və gecə gündüz Azərbaycandan Cənubu İrana, Cənubu Azərbaycan, yəni İrana qeyri-qanunu keçən mal qaranı və Azərbaycan əmvasının demək olar ki, yeganə borçlarının bir oldu. Dünənlər burada dedilər ki, mal qara yapılır ki, 180'dan artıq sərhəddə keçsə mal qaranı gətirib, hər bir hissədə şöbəti təsərrüfat yaradır. 28 motosiklet. Orada həmin sərhəddən tutulur. Bunların hamısı araşdırılsın. İstər müstəqil istintaq qurulur, istər başqa görə qaçmaların hər bir istintaq qurulur. Yaradılsın və başlasın işinə. Hansı nəticə gəlib çıxarsa, onda o nəticəni əvvəlcəmiz davarla qiyanı sözlə söyləbilir. Düğünləri qeyd olundu ki, Aypara ora gedəndə mən qoncizlə düşünmüşəm. Bu qeyd olundu. Mən dediyim kimi, özümdə rayona gedirdim, öz rayonumda gedirdim. Orada gedib, Azərbaycan bölgəsində vəziyyətin çox ağır olduğunu deyib və o danışıqda da hələ mən gedəndə Aypara yatmışdı, gecə saat 2 idi. Mən orada 2 saat, 3 saat oturub bu məsələləri həlləyib, Aypara bizim danışığımızda iştirak edib, mən orada gedirdim rayonumda. Və burada deyildi ki, sizin kabinetinizdə mən soxulmuşam. Belə olmayı çox təəssüf ki, baş nazir kimdən çıxdı, yəni bunu demədi. Mən rayondayım. Və rayonda evə də zəng olmadı, mən evdə olmadım. Və ondan sonra mən üçüncü zavodun fəylələri ilə orada sanatlanan işləməməsi var olaraq bu bəzi ehtiyat sistemlərinin tapılması üçün oraya getmişdim. Zavoda zəng olundu və Sürət Hüseyin ondan qarşıda o məni əcəli başıya gəlməyimi təşkil edəm. Və ona öyə oldu, gəldim və dedi, geri söhbə söhbətdəsin, dedi ki, söhbətdə səlamı malzəmə də çıxıb getdim. Burada Şanın icra başçı danışdı, Nizamı Bəhmanı. Mən çox təəssüf edirəm ki, insanların sifəti yüz istiqanət edir. Yox, belə çıxdı ki, indi ki, başımıza Şuşanda, Kəlbəcəridə, mən çatmışam da erməni ilə ümumiyyətlə müharibəni qalmaqdır. Əvvəla, Şuşanın verilmə tarifisi yaxşı yadırdadır. 20 apreldən burada meytinglər başladı, əvəzilədi və o yaxşı bilirdiniz ki, ordunun heç bir şey formalaşmamışdı və orada hərbi sürər və yaxud da Şuşanı hissələr müxtəlif qurumlar tərəfindən Bakıya çağırdı. Və Heydar bəy, siz dediniz ki, 15-də Əbülbəz Elçi bəy, tribuna qalanda mən onu görüldüydüm. Xeyr, mən 15-də yox, 17-sində olmuşam. Və gəlib dediyimdə söz bu olur ki, 14-də bir ləyaqətsizlik oldu, 15-də də ikinci ləyaqətsizlik oldu. Və 15-də də, burada da qeyd edilər ki, ya mən getmişdim MDB-yə, qoşuyum, xeyr. Orada, Azərbaycanda olan 4-cü orda hissələrinin təlim təslim haqqıdır. Qol çəkilməliyidir. Mən gedib orada o təlim təslim haqqına qol çəkmişəm. Heç bir endi deyə və yaxud təşkilata qol çəkməmişəm və mən ona heç bir səlahiyyətim də yoxdur. Və bu faktlar bu qədər informasiya olmuş şəkildə bura gətirib çatdırılması və düğünləri belə haqlı tənqidlərin, həmin haqqı olan olmayan adamların sözünü açmadı. Adama çox təsir edir. Mən işlədiyim müddətdə heç bir mülkət müfəkkürlüyü eləməmişəm. İstər Rusiyadan olsun və ümumiyyətlə Rusiyadan başqa heç bir əlaqə olmayıb. Çünki bizdə olan orda hissələri Rusiyanın əmlakı bizə qorunmuşdur və bütün məsələ gedib olan hazırlanır. Və əgər istər silah, istər sürsat alınması barəsində hər hansı bir orada kölgəli bir şey, silah adı ilə xalqın pulu, malı, sənmiş olarsa, ona da cavab verməyə mən hazırım. Və mən heç vaxt deməmişəm ki, mən getməsəm, mən
olmasam Azərbaycan nereden gelecek? Kim bunu deyip karşılayacak? Çağırın. Çünkü sizin yanınıza girip tamamen sizin sertifikatı yönlendirmek. Ben hemen rehmen için gece saat 2'de de 3'de de siz beni çağırırsın, ben gelmiyorum. Onda da ben hiçbir vezben sahibi değilim. Benden çağırana da gelen de ben dahil ve rehmde hiçbir niyet olmuyor. Ve ona göre de rehmet geçmişim. Burada dediler ki veytarlık yapımdan kusmuşam. Bu sonra. Ve orada da Karabullah oturup töre girmişim. Bu adamın vicdanı varsa ki çağırırsın oradan da ben harf olsun. Ben evlamın içinde bize de ben bütün sahasını kusura geçmişim. Orada her bir hissede teknika hissediyetiydi, üstü örtüyü dalı dağılmıştı. 4 saat yani orada olup oradan kaybetmiştim. Burada dünler rehem kaldığımı anlıyorlar. Ben güneşi bakmış, kaskor olmuşum, çiftçil olmuşum. Tüm müdafaa nazirini almışım, akıl müdafaa nazirini yaranmama koymadım. Burada dünler orada cinayetçiler, dünsürler var. Ben karşılıyorum, her bir kaskor olur. Özür onun benden münasibeti yapsın. Evet, benim bu meclise. Defelerle burada tehdit edemişim ki terörlere, kaskınlara veyahut başka tehlike tehlimat gösterenlere ölçü götürdüm. Hansı üsulundan, hansı yolunu ben bu varlığı parmalıyım? Onda dediler ki, mezhebim geldiğinde bir adama ben silah işletmeliyim, şimdi de onda 3 kat itham olunmalıyım. Ben bir zafer nazirliğinde işkence vicdanım demişim. Ve Eder Bey, ben de baş nazirliğe yaptım, prezident olmalıyım. Kaldı, kimden işte? Ben özümden de işlemiştim. Ben eğer burası struktur tehdit edeyimse, ben güveçimden strukturu tehdit edeyimde atam ya babam veya şahsızdan üstü tehdit edeyim. Hayır. Azerbaycan müstakil devlet istikametinde geldi. Azerbaycan müstakil devletçiliğinin özünün strukturu ne? Heydar Aliyev'den ne Süleyman Hüseyin orada ne başkalarındadır ya. Yaranan struktur bu iki kere değil de Azerbaycan halkının müstakil ve inşafa doğru istikametten hareket edilmesinde, yani bu Cumhuriyet olacak 5-10 bu resmi bir istikamette falan. Sonra burada dediler ki rehinin 2 adamı Kusar'a yol açıyor. Ben 4 saat kursaklarımda saklamışım. Ne Kusar'a yol açıyor ne burada zıbırlarlar. Ben hiçbir Kusar'dan yol açıp orada gezeyim veya orada teşkil edeyim bir tehribat yok. Dediler burada silahlı testeler var. Hayır. Vakıf Orduz'un bilinçli hemen silahlar önce onun gösterişiyle verilirdi. Her bir polisten o benimle silah bazım yoktu. Ben müdafaa nazırı olanda özüm için 2 lira da saklamamışım ve o bana lazımdı. Ne özüm için batalyon yaratmamışım ne de bana lazımdı. Ve bunu bu şekilde gelip tehdit edeyim demeyin hiç kime. Ne hayli yoktu ne büyüncü Azerbaycan'daki gerginliği burada adam yazar, daha da artır adam. Benim silahlı destelerim olmuyor. Yoktu ve olmuyor. Ben Azerbaycan hükümetinde ya baş nazir ya prezident olmaz. Hiç vakit arzulamamışım, yedi de arzulamamışım. Ve düğün de yine ümidimi bitirmiyorum ki. Siz bütün kuvvetleri birleştirip Respublika'nın yanına gözetsiniz. Ben o ümidimi bitirmiyorum. Siz benim şahsım münasebette beni bir soru ver, kendini bir soru ver, bu beni hiç rahat edemez. İnsan da hayatta kutlar mücadelikler olur ve bu kutlar mücadelikler de ağlamada sonra kadarlar var. Ya burada da ben demeli bu mecliste ele şifetler gördüm. Yakşı çünkü onun üzerinde. Yakşı burada adamlar. Ya hayır, 7 maşını sen en cacın baktı ve yol erzasını gönderdin oradan Sabirabad'a. Birinin uçaklar yolda yandı. Hiç olmasa herhalde danışmana bir hakkı olmadı. Ben de maşını göndermişim. Herhalde çözüme. Sen burada... Ben onu eğer göndermişim. Sen burada. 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 Sen de kaçın düşman. Azerbaycan altında. Ne olur? Ya şifahi, ya yazılı emrim olmuyor.
bölgələr boşaldıldı. Əgər belə bir şey varsa, bizə çıxarıldı. Mən tam məhdudiyyətlə bu cinayəti daşımada hazırım. Orada qeyd edəndər ki, hərbi hissə Rəhim Qazimov vaxtı ələ keçir. Bu düzdür. Hərbi hissə oradan aldandan sonra tamamilə Qazı Nazirliyinə təhvil verilib. İki briqada komandiri ona göndərilib. Və o iki briqada komandiri mən fevraldan çıxandan sonra və dedilər ki, burada Ərdikşan Qudratov çıxıb, çıxarıb, deyil, Ərdikşan Qudratov buradan özü əldə yazıb və çıxıb gedib, mən istifam verəndir. Yerdə qalan hansı faqlar varsa buyursunlar, mən ona cavab verməyə hazıram və kimin də sualı varsa, indi də bunu verə bilər. Mənim dediyim bu qədər və mən istəmirəm ki, bizim hürmətli deputatlar biraz da əziyyət çəksinlər. Mən öz aparlı ayı. Mandatımda və təşkilatımda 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 tə